Kız, bu çantalar nədir? Necəsən? Yaxşı. Adın nədir? Ayla. Ayla. Xoş gəldin, Ayla. Bayramdır hələ ki, gedir, otur. Bayramı necə qeyd etdin? Qəşəng. Qəşəng. Evdə oldun yoxsa restoranda? Restoranda. Restorana apardı. Atan restorana apardı. Kim getdi restorana? Mənə bax. Anan. Anam, bacım, mən, atam. Bəs nənə babanı aparmadı? Yada düşmədi nənə baba? Düşdü. Düşdü. Təbrik elədi nənə babanı heç olmasa. Haradadır nənə? Rayonda yaşayır yoxsa Bakıda? Rayonda. Rayonda. Bu çantalar nədir? Belə balaca balaca. Bu nə üçündür? Bu hara üçündür? Nənə. Nənə? Nənə gilə. Nənə gilə bu çantı ilə gedirsən. Aa, qızdakı fərasətə bax. Bəs sandığın açarı var. Bununla hara gedirsən? Gəzməyə. Bəs Zaur Kamalın verilişinə nə ilə? Bəs Zaur Kamal üçün özəl çanta götürüb gəlmədin qız? Yox. Yox. Atan səni çox istəyir, o birisi bacından. Evdə də qırğın olur. Niyə səni çox istəyir? İlk doğulan dünyaya gələn sənsən ona görə. Böyüyəndə kim olacaqsan qız? Həkim. Həkim? Nə həkimi? Diş doktoru. Diş həkimi olacaqsan. Diş çıxardacaqsan. Ağrıyan. Dişin ağrıyır heç? Baxım dişlər və. Konfet yemirsən? Ay, sağ. Nə uşağa olmaz, nə uşağa olar? Balacıya nə olmaz, balaca uşaqlara? Nə olmaz? Konfet. Konfet olmaz. Sonra? Sonra... Telefon olmaz deyib bizimkilər de işitsin. Deyin, telefon gözə ziyandır. Telefon gözə ziyandır. Efirə bax. Aha, de. De, oğluma de. Deyin ki, Zaur, Kamalın uşaqları telefondan az istifadə edin, de. Telefondan az istifadə edin. İstifadə edin. Nəyə görə? Çünki gözdən xarab olar. Gözlər xarab olar. Uşağın ağılına bax da. Bizimkilər 12, 13, 14... 16 yaşında bütün günü telefona girirlər. Sizinkilər də elədir, bahar. Telefon yığan evi heç yıxmır. Telefon yığan evi heç kim yıxmaz. Biz də vaxt qoyduq. Gün ərzində bir saat belə, yəni, ancaq dərslər çoxdur deyə. Qırğın o etmirsən ki, Zaur əminin efirinə çıxacaq. Nə var bu efirdə? Danışmaq. Danışmaq hamı göstərir. Hə? Bunu kim alıb belə sənə? Bu, elə bildin bu şey yapışdırılıb bura. Mənim qızım o, qızım yoxdur, nə olar, hə? Olursa, aparacam evə, burada qoyacam səni. Hə, olursa, keç ora. Efirdən sonra aparacam. Qalırsa? Yox. Sən sakit ol, görən, hətər yox. Uşağın ürəyini qırma. Zahar əmin, istəyəmsən qəşə paltar alaq, bu paltar heç nə. Qız qırğın edib ki, Zahar əminin verilişinə xüsusi paltar almaq lazımdır. Atasını səhər tezdən qaldırıb, deyib ki, ata, gedək bazara paltar alaq özümə, hə? Bax, o evdə geyindik paltarlardan geyinirdim. Nə fərqi var? Amma xüsusi geyinməlisən. O bilir ki, yeni ildə təzə paltar geyinmək lazım. Qəşəng, qəşəng. Hələ məktəbə getmirsən, ha? Gedirəm. Hazırlığa gedirsən. Sənə çanta verəcəm. Hazırlığa nə aparırsan, hamısı onu qoy. Oyaldan zaram, gəl. Ay, ağır taxtalı, gəl də, gələt dəvət eləyə. Bax, bu çanta, çinə nə qədər istəsən dolduracaqsan. Keçən dəfə qıza verirəm, Almaniyadan gələn qıza. Bəyənmir, mənim çanta balaca çanta. Deyirəm, ay, rəhmətdin qız. Əlində onda çanta var idi. Ay, Allah. Öp görüm. Ox, bilir, bilir ki, hansı sayaqı sevir Zaur. Kənd arvatlarını da xoş deyirəm, rayona gedəndə març, bax, belə öpürlər, valla. Bax, mən də sən öpüm. Ox, hay, get.